Çok hörmətli Azərbaycan xalqı, çok hörmətli Cənab Prezident, mən növbəti dəfə müraciətimi yenə Azərbaycan təhsili ilə bağlı edirəm. Bugünləri bir daha sübut olundu ki, onu demək istəyirəm ki, Azərbaycan təhsilinin başında duran Emin Əmrullayev və onun komandası başda Gəncə Şəhər Regional Təhsil İdarəsinin rəisi Anar Qədəməliyev olmaqla bunlar xaricdən düşünülmüş formada hazırlanıb Azərbaycana göndərilmiş adamlardır. Və hamısının bir məqsədi var. O da Azərbaycan təhsilini dağıtmaq. Amma bir şey sevindirici haldır ki, Cənab Prezident, son zamanlar bizim görkəmli alimimiz Profesör Şahlar Əskərov, görkəmli xalq şairi deputat Sabir Rüstəmxanlı, digər deputatlar Etibar Əliyev, Fazil Mustafa, Vahid Əhmədov, Razim Nurullayev və s. digərləri Azərbaycan təhsilinin bu biyabırçı halına düşməsindən çox güclü və təsirli danışdılar. Şahlar Əskərov, bizim hörmətli professorumuz, çox gözəl dedi ki, vaxt var idi uşaqlar məktəbə gələndə başlarını sığallayıb məktəbə qəbul eləyəndə əllərinə gül çiçək dəstələri verirdilər. Uşaq siviklə məktəbə gəlirdi. Amma indiki şagirdlərimiz, indiki bağça uşaqları məktəbə gəlməkdən irgənirlər, diksinirlər. Bunları da eləyən kimlərdir? Bugün təhsilə rəhbərlik eləyən o qeyri peşəkarlar, bankçiləri. İndi sizə hələ bir qəribə bir misal çəkim. 2-3 gün bundan qabaq mənə deyiblər. Deməli, Anar Qədməliyev şəhərdə bir neçə məktəbə, 2 nömrəli məktəbə, 4 nömrəli məktəbə, 7 nömrəli məktəbə psixoloq göndərib. Məktubla. Məktubda yazır ki, indi siz diqqətlə xahiş edirəm fikir verin. Məktubda yazır ki, 7 nömrəli məktəbdə orada psixoloq var. 7 nömrəli məktəbin də psixoloqu Ceyran xanım İsayevadır. Oktyabrın 18-də bu ilin onun 65 yaşı tamam olur. 65 yaşla bağlı pensiyaya göndəriləcək. Bəri başdan bilinir. Çünki məktubda Anar Qədməliyev yazıb ki, bir nəfər cavan qızı ora psixoloq göndərib. Yazır ki, deməli, həmin müəllimə 7 nömrəlidəki psixoloq 65 yaşında məzuniyyətə gedən kimi pensiyaya göndərilən kimi həmin qız dərhal ola psixoloq təyin olunur. Belə şey olar və psixoloq müəlliməyin özünə də deyiblər ki, Ceyran müəlliməyə o qız gələcək sənin yanına hər gün. Hər gün o qızı örgədirsən özün pensiyaya gedənə qədər. Pensiyaya gedən kimi o qızı sənin yerinə təyin eləmişik. Belə bir vəziyyət harda görünür, harda olur? Bu nə kəşfdir? Mən sizə deyəndə ki, Anar Qədməliyevin psixoloji durumu yerində deyil, məni bəlkə də qəlibsiyə salardınız. Həqiqətən, görürsünüzmü, bunun psixoloji durumu yerində deyil. İndi də dərsli sabah qutarır. İndidən bütün məktəblərə xəbər göndəriblər ki, dərs bölgüsünü nə direktor, nə direktor mavillərdən aparmağa ixtiyarı yoxdur. Biz özümüz aparacağıq. Ona görə ki, diaqnostik qiymətləri nəzərə almaqla. Biz böləcəyik dərsləri. Niyə? Ona görə ki, yenə hansı məktəblərdə dərsləri böləndə orada rüşvət mənbəyi kimi özlərinə gəlir əldə eləsinlər. Qaldı ki, diaqnostik qiymətləndirməyə
diagnostik qiymətləndirməklə elə bir tənazirin əmri yoxdur. Diagnostik qiymətləndirməyə əsasən dərs bölsün. Diagnostik qiymətləndirmə birinci, ikinci də deməli 15-ci ildə yaradılıbdır. Diagnostik qiymətləndirmə 5 ildən artıq o fəaliyyətini itirib. İndi də sertifikatlaşdırma gəlir. Da diagnostik qiymətləndirmə heç ehtiyac yoxdur. Əvvəlan diagnostik qiymətləndirmənin özü belə saxtaydı, fırıldaq idi. Mən sizə deyim, qocaman müəllimlərin hamısının yadındadır. Mənim də yaxşı yadımdadır. O zaman mən də məktəb direktoru işləyirdim. Məktəb direktorlarını yığdılar, təhsil nazirinin rəsmiləri qeyd edilər ki, müəllimləri qorxuzmayın, müəllimlərin gözü qorxmasın, hamısı arxayın olsunlar, 60 sualda 6 sual yazan diagnostikadan keçir. Eyni qaydada biz də gəldik bunu müəllimlərə dedik ki, qorxmayın, 60 sualdan 6 sual yazamayacaqsınız, yazan keçir. Elə də müəllimlər 6 yox, lab 10, 12 yazıb zalı tərk ediblər ki, ta keçdik. Sonra 2 ildən sonra belə bir qərar verdilər ki, ya kim az bal, 10 baldan az bal toplayıb, 16 saatdan artıq dərs verməyin. Belə şey olur, müəllimi niyə aldatdınız? Ona görə də 1 ildən sonra o 6 bal toplayan müəllimlər 2-ci dəfə imtihan verib 35, 40, 45 bal topladılar. Bax, eyni qaydada indi sertifikasiyanı elə eləyirlər. Mən dəfələrlə demişəm, bu məşhur yoldaşlar da dəfələrlə dedi ki, diagnostika bir ancaq rüşvətə pula xidmət eləyir. Diagnostikanın müəllim üçün, təhsil üçün heç bir adiyyatı yoxdur. Düzdür, indi stat verilibdir diagnostikaya, belə sertifikatlaşmaya. Amma xeyri yoxdur bunun. Ona görə xahiş edirəm ki, həqiqi mənada sertifikasiya stat dayandırılsın. Bütün müəllimlərin, bütün pedagogistlərin bu ürəyincə olacaqdır. Bu ancaq bu qeyri-peşəkarlara xidmət eləyir. Bax, bunu biləsiniz. İndi o günləri mənə Gəncədə birinci sinifdən kəsilən iki uşağı danışdırıblar. Nə mənada? Deməli, uşaq gəlir, uşağa 5 yaşında baxçı uşağına nə sual versələr yaxşıdır. Ki, oğlum, Azərbaycan neft ölkəsidir. De görək, neftdən hansı məhsullar alınır? 5 yaşında uşaq bunu nə bilsin? Bilməyən kimi uşağı kəsirlər və deyiblər ki, qaldın gələn ilə. Eyni qaydada uşağın birinə sual veriblər ki, qızım, sən de görün mənə hansı qitədə yaşayırsan? 5 yaşında uşaq, hələ coğrafiyanı 7-8-də keçirlər. Nə bilsin ki, hansı qitədə yaşayır? Bax, belə bir məsələlər, belə bir işlətlər büyünləri təhsilimizi məhv edib. Anar Qədməliyev yalnız və yalnız dəfələrlə deyilməsinə baxmayaraq bu adama ök yoxdur. İndi sizə bir məsələni deyib. Bir nömrəli məktəbin direktoru mədəniyyət müəlliməni işdən çıxartdı. Hamı bildi ki, bu məqsədli yönlü şəkildə oldu. Çünki gecə saat 12-nin yarısında keçəni bir il bundan qabaq. 12 öz adamını göndərir ki, müəllimənin 3 il qalıb, ilinə 10 min manat, 30 min manat versin, onu saxlayın. Maşınla gedib, gecə 12-nin yarısında mədəniyyət müəllimə Göygöl rayonunun ərazi kəndində yaşayır. Nə məqsəd var idi ki, öz adamını gecə 12-nin yarısında onun evinə göndərir. Belə şey olur, subut dolundu. Göygöl rayon prokurorluğu cinayət işi də qaldırdı. Subut delədi. Bu barədə şəkillər də var. Ayıb dağı, qeyri-qanunu həmkarların qərarını verdi. Hansı ki, həmkarların icrasını da çağırmadı. Həmkarları sədrini, idarədəki sədrini çağırıb ki, get belə bir qərar hazırla, qərar göndər. İdmət isə axırıncı bircə dənə söz deyib. Azərbaycan təhsilini Firudun bəy Köçərli, Həsən bəy Zardabi, Abdullah Şahi, Mircəlal Paşayev kimi müəllimlər, dahilər bizə miras qoyub gedib. Bizim uşaqlarımıza, bizim keçmişimizi təhsillə öyrədiblər. İndi amma bugünkü təhsili dövlət özü təminat verir, özü hamısını öz eləyir. Cənab prezident, bunun hamısının təminatçısı sizsiniz. Amma bugün
Emin Əmrullayev, Anad Qədməliyev kimləri təhsili əksinə dağıdır, şagirdlərimizə bilik verə bilmirlər, təhsilin ötəsindən gəlmirlər. Dərsili qutarmasına baxmayaraq, cənab prezident, mən bir daha yalnız üzümü sizə tutub xahiş edirəm ki, Azərbaycan təhsilinə diqqət və qayğını xahiş edirəm, artırasınız, lazımı adamlara göstəriş verin, Anar Qədməliyev kimi, Emin Əmrullayev kimi adamlar təhsildən uzaqlaşdırılsın. Diqqətinizə görə sağ olun.